Salam dəyərli YouTube kanal izləyicilərim. 41 min manatla satışa çıxarılmış belə bir gözəl həyət evimizlə tanış edirəm. Evimizin təqdimatını etməmişdən qabaq bir dənə sizə yolu göstərəcəm. Yol deyim də sizə, avtobus xətti ilə evimizin arası 3 metr. Yəni qapıdan çıxdınız avtobusun üstündəsiniz. Yola bu qədər yaxın ev yoxdur. Özdə belə bir geniş həyətlə cəmi 41 min manata. Gördüyünüz kimi sənədi kupça, kommunallar, qaz, su, işıq, mərkəzi, kanalizasiya, evin 100 metrəliyində məktəb, 120 metrəliyində isə ara supermarketdir. Dəyərli kanal izləyicilərimiz, Abşeron rayon Masazır qəsəbəsində yerləşən evimiz. Baxın, xarici görünüşü bu formadadır. Yaşayışlı bir evdir, gir yaşa bir evdir. 41 min manat real alıcıya razılaşmaq da olacaq. Həyətinə 2 maşını rahatlıqla daxil etmək olar. Sənəd, kupça, kommunallar, qaz, su, işıq, bir daha vurgulayıram, mərkəzi kanalizasiya. Qeyd edim ki, baxın, isidilmə kombi sistemidir. Pəncərənin dəmir barmaqlıqları da vurulub. Baxın, belə evlərin bazar qiyməti boş ev deyirəm, amma hələ sizə. Yəni, təmirdən çıxıb sadəcə heç nəyi olmadan belə evlərin qiyməti 45-46 min manat olur. Amma bu evimizdə, baxın, gördüyünüz kimi yaşayışlı ev olduğu üçün kombisi, mətbəx mebeli, hər birisi yığılıb, tam hazır, yaşayışlı bir evdir. Və onu da qeyd edim ki, hal-hazırda ev kiraya verilib. Yəni, alan adam biznes məqsədi ilə alırsa, kiraya verəcəksə, hazır kiradadır evimiz. İnternet xəttinə kimi çəkilib, döşəməsi taxta, hündürlük gördüyünüz kimi standart 3.20 və keçik otaqlarımızla sizi tanış edirəm. Baxın, belə bir gözəl, geniş qonaq otağımız var. Belə bir gözəl, geniş qonaq otağı. Baxın, belə bir genişliyində. İndiki tikili evlərin kvadratı da bu genişlikdə olmur. Yəni, onu da deyim sizə. Mətbəximizi göstərirəm sizə, baxın. Geniş bir mətbəximiz var. Qeyd edin, çox qiymətin içərisində mətbəx mebeldir, kombi sistemidir, qalacaq və yataq otağımız. Gördüyünüz kimi, hər bir otağın da pəncərəsinin qarşısı açıqdır. Günəş işığı rahatlıqla düşür, ev üzü yola baxır və sanitar qovşaqdakı yaşayış olduğu üçün tam təchizat aksesuarlar. Dəyərli kanal izləyicilərimiz, ətraflı məlumat üçün 070-330-90-055-558-51-58 nömrələ ilə əlaqə saxlayın. Evi əldən çıxartmayın, həqiqətən. Satılan bir evdir. Tələsin, əlim yandı bir satışdır.